Aran bölgəsində baş verən qəzalardan biri ötən gün gecə saat 22:00 radələrində Bakı-Qazax magistralının Kürdəmir rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Gülağaf Ərzəliyevin idarə etdiyi KAMAZ markalı yük maşını ilə Elşad Ümidovun idarə etdiyi VAZ-2106 markalı avtomobil toqquşub. Nəticədə VAZ-2106 markalı avtomobildə olan iki nəfər, Zülfüqarov Zeynal və Zeyvə Ümidova dünyasını dəyişiblər. Sürücü ilə bərabər Ümidovlar ailəsindən daha 3 nəfər və onların qohumu Səyyad Hüseynov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Qeyd edək ki, qəzada xəsarət alanlardan 3 nəfəri az yaşlıdır. Ötən gün ölümlə nəticələnən digər yol nəqliyyat hadisəsi isə gecə saat 00:45 radələrində Hacı Qabul Bəhrəmtəpə magistral yolunun 22-ci kilometrliyində Sabirabad rayonu ərazisində qeydə alınıb. Belə ki, Bakı şəhər sakini 41 yaşlı Abdullayev Azər Aydınoğlu idarə etdiyi Hyundai Accent markalı avtomobili ilə sərt döngədə yoldan çıxaraq bir neçə metr hündürlüyüdən böyük diametrli qaz kəmərinin üzərinə düşüb. Daha sonra avtomobil 7-8 metr sürüşərək çevrilib. Avtomobilin içində sıxılmış vəziyyətdə qalan sürücü hadisə yerindəcə dünyasını dəyişib. Tanınmaz vəziyyətə düşmüş Azər Abdullayevin cəsədini Fövqəladə Hallar Nazirliyinin Şirvan bölməsinin xilas ediciləri xüsusi alətlərlə avtomobildən çıxarıblar. Avtomobildə olan sərnişinlər Bakı şəhər sakini 1979-cu il təvəllüdlü Eyvazov Seymur Cabiroğlu, 1963-cü il təvəllüdlü Əliyev Oqtay İskəndəroğlu və 1992-ci il təvəllüdlü Soltanov Salamat Namusəlioğlu müxtəlif dərəcəli ağır bədən xəsarətləri ilə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hazırda hər iki yol nəqliyyat hadisəsi ilə bağlı araşdırma aparılır. Aytən Sakitqızı, Aydın Yavərzadə, Mirəl Əkbər Hüseynov.